Azərbaycan Respublikası Milli Məclisinin sabiq deputatı barəsində həbs qəti imkan tədbiri seçilib. Baş Prokurorluğun mətbuat xidmətinin məlumatı ilə xəbər veririk ki, daşıdıqları vəzifə ilə bir araya sığmayan, öz qanunsuz əməlləri ilə vətəndaşların hüquqlarını pozan qarşılıqlı etimad, əsaslı məmur vətəndaş münasibətlərinə zərər vurmaqla dövlətin nüfuzuna kölgə salan şəxslərə qarşı prokurorluq orqanları tərəfindən kompleks tədbirlər davam etdirilir. Belə tədbirlərdən biri kimi Azərbaycan Respublikası Milli Məclisinin 3-cü, 4-cü və 5-ci çağırış deputatı olmuş Cəbrayılov Rafail Kamiloğlunun öz qulluq mövqeyindən fəaliyyət edərək külli miqdarda ziyan vurmaqda dələduzluq törətməsi və digər faktlar üzrə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə Baş Prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsində cinayət işi başlanmaqla ibtidai istintaq aparılmışdır. Aparılmış ibtidai istintaq zamanı Rafail Cəbrayılovun həmin vəzifədə olarkən qardaşı Cəbrayılov Rauf Kamiloğlu tərəfindən Bakı şəhər sakininə satılmış Bakı şəhəri Binəqədi rayonu Rəsulzadə küçəsində yerləşən 2 hektar torpaq sahəsinə mülkiyyət hüquqlarının dövlət qeydiyyatına alınması barədə çıxarışın əldə edilməsində köməklik göstərməsi ilə əlaqədar ona müraciət etmiş vətəndaşa bu barədə yalandan vəd verərək, həmin adla sözü gedən vətəndaşdan 240 min manat məbləğində pul vəsaitini alıb, şəxsi ehtiyaclarına sərf etməsinə və bununla da vətəndaşa külli miqdarda ziyan vurmasına əsaslı şübhələr müəyyən edilmişdi. Qeyd edilən qanunsuz hərəkətləri ilə Rafail Cəbrayılovun deputatların fəaliyyətinin tənzimlənməsi sahəsində qüvvədə olan qanunvericiliyin tələblərinə əsasən vəzifələrini yerinə yetirməli olduğu halda öz qulluq mövqeyindən istifadə etməklə, aldatma və etibarından sui-istifadə etmə yolu ilə özgə əmlakını ələ keçirməsinə dair əldə edilmiş kifayət qədər sübutlarla əsaslanan müəyyən olunduğundan ona Cinayət Məcəlləsinin 178.3.2-ci külli miqdarda ziyan vurmaqla dələduzluq maddəsi ilə ittiham elan edilmiş və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdi. Hazırda Rafail Cəbrayılovun törətmiş olduğu cinayət əməllərinin tam dairəsinin, o cümlədən vətəndaşlara vurduğu ziyanın məbləğinin müəyyənləşdirilməklə zərərin ödənilməsi istiqamətində intensiv istintaq aparılır.